Zəngəzur dəhlizi ilə Naxçıvana 330 kilovoltluq elektrik xəttinin çəkilməsi gündəmdədir. Azərenerji Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Teymur Abdullayev trendə müsahibəsində belə deyib. Rayla, Ağcabədi və İmşidən 330 kilovoltluq xətti çəkilməsi və eyni zamanda Ağcabədi 330 kilovoltluq yarım stansiyanın tikilməsi, həmsinin o xəttin Zəngəzur dəhlizi vasitəsilə Naxçıvana çəkilməsi, Naxçıvanda yeni 330 kilovolt xəttin çəkilməsi və o xətt vasitəsilə elektrik enerjimizin Türkiyə və oradan da Avropa bazarına ixrac edilməsi məsələsi gündəlikdədir. Bundan əlavə Laçında yeni 110 kilovoltluq xəttin çəkilməsi və 135-10 kilovoltluq rəqəmsal yarım stansiyanın tikilməsi və Kəlbəcərdə 5 yerdə kiçik su elektrik stansiyasının yenidən qurulması işləri həyata keçiriləcək.